Salam uşaqlar, bu günləri fizika 7-ci sinif 2-ci hissədən 35-ci səhifədə olan ümumiləşdirici tapşırıqlar hissəsini izah edəcəyəm. Başlayaq. Birinci, elə atom var ki, nüvəsində neytron yoxdur. Elə atom ola bilərmi ki, nüvəsində proton olmasın? Cavabınızı əsaslandırın. Xeyr, elə atom ola bilməz ki, onun nüvəsində proton olmasın. Çünki proton nüvənin əsası müsbət yüklü zərrəcikdir və nüvənin əsasını təşkil edir. İkinci tapşırığa baxırıq. Elektrik yükü müsbət 3E olan alüminium ionunun nüvəsində 13 proton var. Həmin iondakı elektronların sayını tapın. Yükü bərabərdir müsbət 3Y yazırıq. Elektronla protonların cəmi müsbət 3Y eləməlidir. Deməli 13 proton varsa 10 elektronların sayı 10 olmalıdır. Üçüncü tapşırığa baxırıq. Şəkildəki fiquru hər hansı yerdən iki hissəyə ayırsaq, aşağıdakılardan hansı variant həmin hissələrin elektrik yükü ola bilməz? Biz bu şəkildəki hissələrdə mənfi və müsbətlərin əvvəlcə cəmini tapaq. Mənfi yük 5 ədəd mənfi yük var, 5 elektron var. Müsbət yükdə, proton da 7 ədəddir. Deməli, bu 5 ilə 7-ni cəmləsək, edər müsbət 2 elektron. Birinci hissə ilə ikinci hissənin kəsilmiş hissələrin cəmləsək, müsbət 2 elektron eləməlidir. Digərləri onun yükü ola bilməz. Yəni, müsbət 2 elektrondan başqa yük alına bilməz. Onları cəmləsək. İndi variantlara baxırıq. A variantı birinci 0, ikinci müsbət 2 elektron. Bunları cəmləsək, müsbət 2 elektron edər. B variantı, yəni birinci alınır. B variantı müsbət 1 elektron, ikinci də müsbət 1 elektron. Onları da cəmləsək, müsbət 2 elektron. C variantına baxırıq. Mənfi 1 elektron, birinci, ikinci də müsbət 3 elektron. Bu ikisini cəmləsək, müsbət 2 elektron. Bəli, bu da elektrik yükü ola bilər, hissələrin elektrik yükü. D variantına baxırıq. Birinci mənfi 1 elektron, ikinci müsbət 2 elektron. Bunları cəmləsək, müsbət 1 elektron alınar. Bu, həmin ayırdığımız iki hissəyə ayırsaq, onların elektrik yükü ola bilməz. Y variantına da baxaq. Cavabımız D variantıdır. Y variantına da baxaq. Birinci mənfi 2 elektron, ikinci müsbət 4 elektron. Bunları cəmləsək, müsbət 2 elektron alınır. Bəli, cavabımız D variantı oldu. Dördüncü tapşırığa keçirik. Elektriklənmə ardıcıllığı cədvəldəki cisimlər kağızda sürtünmə nəticəsində elektriklənir. Elektriklənmə ardıcıllığı cədvəldə verilib. A cədvəlindən istifadə edərək B cədvəlini doldurun. A cədvəlində baxırıq, cisimlər verilib və yükün işarəsi müsbətdən mənfiyə doğru, şüşədən plasmasa doğru gedir. İndi bizdə sürtünmə nəticəsində, kağızla sürtünmə nəticəsində yükün işarəsini soruşur. Biz baxırıq, şaquli istiqamətdə şüşədən plasmasa doğru, müsbətdən mənfiyə doğru gedib. Deməli, kağıza qədər olan hissədə müsbət yüklər kağızla sürtünəndə müsbət yüklə alınacaq. Kağızdan aşağıda olan hissələr isə kağızla sürtünmə nəticəsində mənfi alınacaq. Yəni, məsələn, şüşə ilə kağız sürtdü, yükün işarəsi müsbət. Yunla kağız sürtdü, yükün işarəsi müsbət. İpəklə kağız sürtdü, yükün işarəsi müsbət. Sonra pambıqla kağız sürtülsə, yükün işarəsi mənfi. Plasmasla kağız sürtülsə, yükün işarəsi mənfi olacaq. 5-ci tapşırığa baxaq. Şəkildə müsbət yüklü cisim və müsbət yüklü elektroskop təsvir olunmuşdur. Cismi elektroskopun metal küləcinə yaxınlaşdırsaq, nə baş verə bilər? Cavabınızı əsaslandırın. Baxırıq, müsbət yüklü, toxunduraq demir, yaxınlaşdırsaq deyir. Müsbət yüklü cismi, müsbət yüklü elektroskopa yaxınlaşsaq, orada müsbət yüklərin artıqlığı yaranar, vərəqlər bir-birindən biraz da daha çox aralanır. 36-cı səhifədə isə 6-cı tapşırığa baxaq. Keçirici maddə ilə dielektrik maddənin bir fərqli, bir oxşar cəhətini göstərin. Keçirici maddənin sərbəst yük daşıyıcısı var, dielektrik maddənin isə sərbəst yük daşıyıcısı yoxdur. Bu fərqli cəhətləri oxşar cəhətlərlə keçirici maddə, dielektrik maddədə istilik və elektrik təhlükəsindən qorunmaq üçün istifadə olunur. 7-ci tapşırığa baxaq. Elektrik sahəsinin intensinin istiqaməti necə müəyyən edilir? Elektrik sahəsinin intensinin istiqaməti həmişə müsbət yükün istiqamətindədir. 8-ci tapşırığa baxırıq.
0,2 kulon sınaq yükünə 10 Newton qüvvə təsir edir. Həmin sınaq yükünün olduğu nöqtədə elektrik sahəsinin intensivliyinin ədədi qiymətini hesablayın. Deməli, Q bərabərdir 0,2, F də bərabərdir 10 Newton. Elektrik sahəsinin intensivliyi Y bərabərdir F bölək Q düsturundan hesablanır. F-in yerinə 10 Newton bölürəm 0,2 kulona. O da elədir 500 Newton bölək kulon. İntensivliyin ədədi qiyməti 500 Newton bölək kulon oldu. 9-cu tapşırığa baxırıq. Şəkildə müsbət mənfi elektrik yüklərinə təsir edən elektrik qüvvələrinin istiqaməti göstərilmişdir. Həmin yüklərin olduğu nöqtədə elektrik sahəsinin intensivliyi istiqamətini təyin edin. Biz dedik ki, müsbət yüklərdən elektrik sahəsinin qüvvə xətləri çıxır və müsbət yüklərdə elektrik sahəsinin qüvvə xətlərinin intensivlik eyni istiqamətdə olur. Yəni, müsbət yükdə qüvvənin istiqamətində olacaq intensivlik xətti. Mənfi yüklərdə isə qüvvə xətlərinin əksinə olur intensivliyin istiqaməti. Mənfi yükdə də qüvvə xətlərinin əksinə olaraq istiqaməti göstərdik. 10-cu tapşırığa baxırıq. Q2 yükü Q1 yükündən neçə dəfə çoxdur? Baxaq. Q2 yükündə təsir edən qüvvə 3F-dir. Q1 yükünə təsir edən qüvvə isə F-dir. Deməli, F bərabər Q7-də də Q2 yükünə təsir edən qüvvə 3 dəfə çox olduğuna görə Q2 yükünə təsir edən yük də 3 dəfə çox olacaq. 3 dəfə çoxdur. 11-ci tapşırığa baxırıq. Şəkildəki elektroskopun başlığına yüklü cismi toxundurduqda onun vərəqləri üçün aşağıdakılardan hansı və ya hansılar doğru ola bilər? Bu bütün hallara baxmalıyıq. Birinci neytrallaşar, ikinci müsbət yüklənər, üçüncü mənfi yüklənər, 4 biri mənfi, digəri müsbət yüklənər, 5 başlığın elektrik yükünün işarəsi vərəqlərin elektrik yükünün işarəsi ilə eyni olar. İndi baxırıq birinci hala, neytrallaşar. Neytrallaşar, bəli, neytrallaşar ola bilər. Yəni, müsbət yük, elektroskop baxırıq yüklənib, tutaq ki, elektroskop müsbət yüklənib və elektroskop yüklənəndə vərəqlərdə eyni işarəli yüklənir, müsbət yüklənir. Müsbət toxundurmaqla deyir çünki. Buna müsbət yük, mənfi yük yaxınlaşdırsaq, o mənfi yük bunları neytrallaşdıra bilər. Yəni, bunların yüklərin cəmi, vərəqlərdə və başlıqda olan yüklərin cəminə bərabər olar və onu neytrallaşdırar. Birinci hal ola bilər. İkinci, müsbət yüklənər. Deməli, vərəqlər müsbət yüklənməsi bəli ola bilər. Müsbət yük başlıq topuz müsbət yüklənmiş olar. Onun başlığına müsbət yükü yaxınlaşdırsaq, vərəqlər yenə də müsbət yüklənər. Mənfi yüklənər. Mənfi yüklənər halı da ola bilər. Daha çox mənfi yüklənmiş cismi yaxınlaşdırarıq başlığa. O başlıq həmin vaxtı müsbət yüklənmiş olsa belə, onu mənfi yüklər əvvəlcə onu neytrallaşdırar. Daha çox mənfi yük yaxınlaşır müsbət yükə. Əvvəlcə onu neytrallaşdırar, sonra isə vərəqlər mənfi yüklənər. Bu halda ola bilər. Dördüncü, biri mənfi, digəri müsbət yüklənər. Xeyr, burada elə şey ola bilməz. Hər ikisi toxundurmaqla olanda hər ikisi eyni yüklənir. Beşinci, başlığın elektrik yükünün işarəsi vərəqlərin elektrik yükünün işarəsi ilə eyni olar. Bəli. Başlığın elektrik yükünün işarəsi vərəqlərin elektrik yükünün işarəsi ilə eyni olar. Deməli, hansı və hansılar doğru ola bilər bizdən soruşursa, hamısı, bir dənə 4-dən başqa hamısı doğru olar. Yəni, 1, 2, 3, 5 doğru ola bilər. 12-ci tapşırığa keçirik. Eyler-Venn diaqramında uyğun bəndləri seçin. Birinci baxırıq, keçirici ilə dielektrik verib. Keçiricidə sərbəst yük daşıyıcı var, dielektrikdə sərbəst yük daşıyıcı yoxdur. Elektrik cərəyanını keçirir keçirici, elektrik cərəyanını keçirmir dielektrik. İstilik və elektrik təhlükəsindən qorunmaq üçün istifadə olunur hər ikisi. Deməli, 1 ilə 3 keçirici, 2 ilə 4 dielektrik, 5 də hər ikisinə oxşar olan yeri yazırıq. Oldu uşaqlar, sağ olun, bəyənməyi, abunə olmağı unutmayın.